Biz ümit edirdik ki buna son koyulacak. Ancak buna bakmayarak Eylül ayına kadar, Ağustos'un 11'inden Eylül'ün 11'ine kadar 60'a yakın yine de İran'dan gelen tır kanunsuz olarak Karabağ'a evet, hareket etti. Ve bunun kabağını almak için biz artık ameli praktiki adımlara geçtik. Yani bizim davranışımız, adımlarımız məsuliyyətlidir. Dostluq əlaqələrinə əsaslanandır. Birinci dəfə şifahi xəbərdarlıq, ikinci dəfə rəsmi nota, üçüncü dəfə postlar, gömrük, sınır, polis. Və beləliklə biz Ermənistan ərazisindən keçən, Azərbaycan ərazisindən keçən yola artıq kontrol etməyə başladıq və ondan sonra artıq Qarabağa gedən tırların sayı sıfır ayırdı. Şimdi baxın, buna gətirib çıxarmaq lazım mıydı mı? İndi orada Rus barışçıl qüvvələrinin nəzarətində olan Qarabağ bölgəsində cəmi 25 min adam yaşayır. Yəni o qədər bu bazar önəmlidir. O qədər o ticarət önəmlidir ki, dost, qardaş saydığın ölkəyə qarşı belə hörmətsizlik edirsən, nümayişkəranə.